Dini və milli zəmində ekstremizm, ksenofobiya, islamofobiya, radikalizm və terrorizm təzahürlərinin tüğyan etdiyi, miqrant böhranının yaşandığı bir dövrdə Azərbaycan Prezidenti İlham Əliyev qlobal miqyasda ümumbəşəri ideyaların carçısı kimi çıxış edir. Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə, Bakıda keçirilən İslam həmrəyliyi, dini və mədəni müxtəlifliyin harmoniyası mövzusunda beynəlxalq konfransda belə deyib. Bildirib ki, ölkədə ötən il multikulturalizm, bu il isə İslam həmrəyliyi illərinin elan olunması Azərbaycanın beynəlxalq nüfuzu üçün zəfərdir. İslam həmrəyliyi ili ideyası yalnız İslam dünyası daxilində deyil, İslam aləmi ilə digər dinlər arasında həmrəyliyin harmoniyasına ehtiva edir. İstərdik ki, Azərbaycan xalqı, bu cümlədə onun başçısı istərdik ki, dünyada sülhü, qardaşlığı bərpa etsin. Və İslam həmrəyliyi oyunları da buna görə burada o keçirilir ki, İslamda harmoniya var, İslamda bir-birinə münasibət var, İslamda qardaşlıq var. Ona görə onu burada biz tətbiq etməliyik. Bu çox böyük məsələdir və çox mühüm məsələdir. Azərbaycan həmişə belə addımları atmışdır və bugünkü addımları atmaqla da bir daha Azərbaycançılığı, Azərbaycanın nəyə qadir olduğunu göstərir və dövlət siyasətinin sülhə tərəf addım atmağını istəyir. Şeyxülislam qeyd edib ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllini, ədalətli sülhü istəyən Azərbaycan xalqı ədaləti bərpa etməyə qadirdir və Cocuq Mərcanlıda aparılan bərpa işləri, orada ucaldılacaq məscid buna dəlalət edir. Milli Məclisin sədr müavini Bahar Muradova bildirib ki, insanlığı kataklizmə sürükləyən çağırışlar, təhdidlər var. Amma Azərbaycanın milli, dini və etnik münasibətləri tənzimləyən qanunları bu ərazidə yaşayan xalqların və millətlərin min illiklər ərzində birgə yaşayış qaydalarına və onlar arasındakı harmoniyaya əsaslanır. Azərbaycan dövlətinin bu istiqamətdəki yeritdiyi siyasət bugünə qədər onu sübut edir və onu göstərir ki, Azərbaycan bu mənada bütün dünyaya örnək bir ölkə olaraq örnək siyasət yeridir və bu siyasətin digər ölkələr və xalqlar tərəfindən də qəbul olunması və ona cavab olan siyasətlərin həyata keçirilməsi dünyanı üzləşdiyimiz bu çətin vəziyyətdən, xaosdan və anarxiyadan xilas edə, dinlər, mədəniyyətlər, millətlər arasındakı münasibətlərin sülh, əminəmanlıq və qarşılıqlı dostluğa əsaslanmasını təmin edə bilər. Konfransda iştirak edən müxtəlif dini konfessiyaların üzvləri Azərbaycanın dinlərarası dialoqun qurulmasında gördüyü işləri yüksək qiymətləndiriblər və dünyada bir multikulturalizm nümunəsi olduğunu vurğulayıblar. Azərbaycan həmişə başqa dövlətlərdən onunla fərqlənib ki, Azərbaycanda yaşayan bütün xalqlar həmişə bir-birinlə mehriban, sülh, mehribanlı, qardaşlıq şəraitində yaşayıblar. Deməli, bu bizim həyat tərzimizdir. Əgər bu bizim həyat tərzimizdirsə, bu bizim canımızda, qanımızda, iliyimizdə, gözümüzdə, sümüyümüzdədir. Сожалению, нам приходится жить во время, когда сталкиваемся с разного рода препятствиями, трудностями. Təəssüf ki, biz elə bir dövrdə yaşayırıq ki, müxtəlif maneə və çətinliklərlə rastlaşırıq. Biz görürük ki, həmrəyliyi bərpa etmək necə çətindir. Bu nöqtəyi nəzərdən Prezident İlham Əliyevin İslam həmrəyliyi ili elan etməsi dünya ictimaiyyətinə kömək etmək üçün növbəti cəhddir. Azərbaycan bütün dünyaya göstərmək istəyir ki, harmoniya və əməkdaşlıq çox vacibdir. Çünki əgər biz həm qonşu ölkələrlə, həm baxışları fərqli olan insanlarla münasibətləri yaxşılaşdıra bilməsək, gələcəyimiz yoxdur. İnanıram ki, gələcək daha yaxşı və etibarlı olacaq. Qeyd edək ki, konfransda dövlət və hökumət nümayəndələri, Azərbaycandakı müxtəlif dini icmaların liderləri və xarici ölkələrin Azərbaycandakı səfirləri iştirak ediblər. Orxan Məmmədov, Əli Surxayoğlu, Rüfət Ələkbərov, CBC.